İtalyalı nazir Qaddafi'nin qətli ilə bağlı etiraflar etdi. Liviyanın devrilmiş lideri Müəmmər Qaddafi'nin qətlinə biganə qalmaq çox ciddi səhv idi. Bu etirafı İtalyanın xarici işlər naziri Antonio Tajani edib. Tajani Qaddafi'nin qətli ilə bağlı açıqlamalar verib. Qərbin Qaddafi'nin öldürülməsinə laqeyd yanaşması çox ciddi səhv idi. Qaddafi demokratiyanın ən yaxşı nümunələrindən biri deyildi. Lakin onun öldürülməsindən sonra Liviya və Afrikada qeyri-sabitlik başladı deyə Antonio Tajani qeyd edib. Xatırladaq ki, Qaddafi 2011-ci il oktyabrın 20-sində doğulduğu Sirtdə müxalif silahlı qruplar tərəfindən öldürülüb.